Bismillahirrahmanirrahim. Ya Aliyyu ya Azim. Ya Gafuru ya Rahim. Anta Rabbul Azim. Allazi laysa kamithlihi şey. Ve huves semiul basir. Ve hâzâ şehrun azzamtahu ve karramtahu ve şerreftahu ve faddaltahu aleşşuhur ve huve şehrullezî ferazte siyâmehu aleyye وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان وجعلت فيه ليلة القدر وجعلتها خيرا من ألف شهر فيا ذا المن ولا يمن عليك من علي بفكاك رغبتي من النار في من تمن عليه وادخلني الجنة برحمتك يا أرحم الراحمين Ramazan ayının əhya gecələri ki var, bu gecələrin məxsusi gecələrdir. Bu gecələrin bərəkətinə bərəkət gətirən Qur'an-ı Kərimin nazil olması ilə bərabər bir də Mövla-i Müttəqiyyən Hz. Əmir-əl-Müminin əleyhissalamın qılın zərbəsi məsciddə, Kufə məscidində dünyanın ən bədbəxt insanı Əbdülmüzəm tərəfindən qılın zərbəsi almasıdır. Duada buyurur ki, ilahi cənnətin qapılarını üzümə aç. Nə gözəl duadır, nə bərəkətli duadır, nə rəhmət dolu duadır. Biz nə dedik? Ramazan girəndə buyurduq ki, Ramazan ayının hilalı görünəndə cənnətin qapıları açılar, beyişdin qapıları açılar. Ramazan ayının ilk gecəsi səmanın qapıları açılar və son gecəsinə qədər bağlanmaz. Sona qədər, son saata qədər, son ana qədər bağlanmaz. Elə bil, ayın əvvəli qapı açılır, bir gün deyil, iki gün deyil, 10 gün deyil, 20 gün deyil, 30 gün, yəni 29-30 gün, bir ay o qapını bağlamır. Allah Taala bəlkə deyir ki, bəndəm bəlkə qayıtdı, bəlkə gəldi. Birinci gün oruç tutmadı, beşinci gün tutmadı, 10-cu gün tutmadı. 30-cu günə kimi, o ayın axırına kimi, Allah o qapını açıq saxlayır ki, bəndən bəlkə qayıdıb gəlsin. Və bu bir fürsət ayıdır. İnsan etdiyi ibadətlərlə, dualarla öz günahlarının bağışlanmasını əldə edə bilər, öz xeyir əməllərini çoxalda bilər və öz indiyə kimi etdiyi günahlardan tövbə edib Allahdan bağışlanmaq istəyər və Allahın cənnətinə, beşinə daxil olmaq üçün bir şans ayıdır. Cəhənnəmin qapılarını üzümə bağla, duanın bir hissəsində buyurur. Ramazan ayının hilalı görsənəndən sonra cəhənnəmin qapıları insanın üzünə bağlanır. Allah Qur'an-ı Kerimdə buyurur ki, məgər bilmirəm ki, Allah və onun Peyğəmbərinə qarşı çıxan, Allah onun Peyğəmbərinə qarşı çıxanı içində əbədi qalacaq cəhənnəm ateşi gözləyir. O şəxslər ki, Allah'a qarşı çıxırlar, onun Peyğəmbərinə qarşı çıxırlar, onun əhl-i beytinə qarşı çıxırlar. Allah Qur'an-ı Kerimdə buyurur, onları əbədi cəhənnəm ateşi gözləyir. Bugün bəzi insan Allah'a qarşı çıxmaq nədir? Ramazanda Ramazana qarşı çıxmaq.
İnsan ola bilər oruç tutması, ola bilər namaz qılması. Amma oruçlana ehtiram göstərməlidir. Namaz qılana ehtiram göstərməlidir. Onun inancına, onun əqidəsinə, onun etiqadına ehtiram göstərməlidir. Hətta sən oruç tutmamısan belə, heç olmasa Ramazan ayının ehtiramına adi vaxtlarda, gündüzlərdə Ramazan ayının əxlaqını, ədəbini pozmayasan. Yəni açıq şəkildə yemək yeməyəsən. Siqaret çəkməyəsən. Su içməyəsən. Yəni bugün bunu açıq, ola bilər hər hansı bir səbəbdən sən oruç tutmursan və yaxud da ki oruca etiqadın, əqidən yoxdur. Hətta belə olsa belə ayın hörmətini qoruyub saxlamalısan. Hər kəs ki Allaha, Qurana, Peyğəmbərə qarşı çıxarsa, deyir ki, onların əbədi qalacağı yer cəhənnəmdir, cəhənnəm atəşidir. Bu ayda etdiyimiz dualarda məqsəd budur ki, həyatımızda Allaha və onun Peyğəmbərinə qarşı çıxmayasan. İnsan Allaha qarşı, Peyğəmbərə qarşı, Əhl-i Beytə qarşı çıxsa, o insan nicat tapmayacaq. Onun qurtuluş yolu yoxdur. Və bu ayın Qur'an-ı Kerimi bizim üçün nə qədər əzizdirsə, bu ayda şəhadətə yetişən, amansız əsnə qətli yetirilən Hz. Əli Salamın da həyatı, varlığı, dəyəri bizim üçün əzizdir. Allah dünya və ahirət bizi Qur'andan, Əhl-i Beytdən, imamlardan ayrı salmasın inşallah. Və Allah Teala bu cəmə cənnətin qapılarını daim bunların üzünə açıq eləsin. Cəhənnəmin qapılarını isə daim üzümüzə bağlasın inşallah. Qur'an oxumağı mənə müvəffəq elə. Bax, hər dəfə bax, dualarda tövbə, dua, istiğfar, bağışlanmaq, bərəkət, bir də Qur'anla münasibət, Qur'anı oxumaq, Qur'anı öyrənmək. Heç özümüzə sual vermişsiniz ki, məsələn, mən niyə Qur'an oxumaq istəmirəm, niyə Qur'an oxumuram? Fikirləşsən, bəlkə öyrənə bilməzsən. Mən bir dənə söz deyim sizə, bir dənə hərif öyrənim, başlayın bir hərifdə. Pəhrizkarlıqla, diyetoloqla bağlı bir kitab var, bəlkə çoxlarımız görmürüz. Kitabın adı Möcüzəsiz Möcüzədir, sağlamlıqla bağlıdır. Ərşad Əzimzadənin kitabıdır, səhv eləmirəmsə. Onun birinci cümləsində insan pəhrizə keçməyə çətindir axı. Nəfsi istəklərə yox demək. Hər gün yaxşı yiyirsən, gözəl yeməklər, ləziz yeməklər, birdən-birə ondan geri çəkilmək. Bu Ramazan həmən fürsət aylardan biridir. Sən adi vaxtlarda o yediyin təamlara yox deyirsən. Nəfsi istəklər və yox deyirsən. Çox xoşladığın şeylərə yox deyirsən oruç tutmaqla. O kitabda belə bir cümlə var. Bu çox diqqət edəsi. Məsələn, o şəxslər ki, istəyir namaz deyirsən, namaz qıl deyir, hazır deyiləm. Oruç tut, hazır deyiləm. Həccə get, hazır deyiləm. Xums ver, hazır deyiləm. Zəkat ver, hazır deyiləm. Quran oxu deyir, hazır deyiləm. Hazır deyiləm, insan nəyə deyir, hələ bilmir. Bilmir ki, nəyə deyir, hazır deyiləm. Kitabda yazılıb ki, bir işi görmək üçün onu başlamaq lazımdır. Sən bir başla, bir addıma, get bir əlif hərfini öyrən, bir bə hərfini öyrən, sonra öyrənmə. Bir iki hərf öyrən, üç hərf öyrən, əvvəlin öyrən. Deyərsən ki, ömrüm çatmır, öyrənə bilmərəm, oxuya bilmərəm, yadımda qalmaz. Bir özvü yoxlamasan mı bu barədə? Yox, yoxlamamsan. Bu ay fürsətdir ki, insan duasında buyurur ki, Quran oxumağı mənə müvəffəq elə. Deyir, Əzət Rəsulullah buyurur ki, yəhudilər, xristiyanlar kimi olmayın. Öz müqəddəs kitablarınızı ancaq rituallar vaxtı yerinə yetirin. Məsələn, məscidə gedəndə, qəbristanlığa gedəndə, yas məclisində gedəndə, yəni Quran kitabına bu şəkildə yanaşmayın. Quran kitabı sizin həyat stolüstü kitabınız olmalıdır. Bəzi insanlar görürsən, məxsusən bu gün zamanlar elə Qərb, Avropa alimlərinin yazarlarının kitablarını oxuyurlar həvəsdən, hələ hətta onu öz stolüstü kitablarını edirlər. Müsəlman bəndənin, müsəlman insanın, müsəlman inancında olan insanın stolüstü kitabı onun Quran-ı Kərim olmalıdır. Onun konstitusiyası da, onun qanunu da, onun bütün həyatının qurtuluşu, hidayəti Qur'an-ı Kərim olmalıdır. O da Hz. Rəsulullah buyurur ki, bu işdə çox diqqətli olun və Qur'anı ancaq ibadətxanalarda, yəni mərasimlərdə, məclislərdə, qəbristanlıqda oxumayın. Öz evlərinizi Qur'an oxumaqla işıqlandırın. Evlərinizi qəbristanlıq kimi sükut yerinə, məkanına çevirməyin. Əgər bir evdə Qur'an oxunmursa, Qur'an zikir olunmursa, Allah zikir olunmursa, qəbristanlıqla o evin heç bir fərqi yoxdur.
Bizim de düz dediğiniz sadece evde Kur'an da var, şkafta da var, şifanerde de var, otağda da var. Eğer okunmursa bilin ki orada bir kabristanlık misalında, bir karanlık bir yerdi, bir zulmet bir yerdi. İnşallah yakın bugünkü söhbətimizden sonra, duamızdan sonra kimler ki Kur'an okumursa müəllimlere yakınlaşar. Heç olmasa bir hərf. Bu ay, bu il bir dənə hərf öyrənin. Bu il bir dənə, bu Ramazanda bir hərf öyrən. Əlif hərfinin əvvəldə, ortada, axırda yazılışını öyrənin. Bir əlif hərf. İnşallah bunu edersin yəqin. Yəni o duada belə buyurur. Gündəlik dualarda bu bizə buyurur. Ey müminlərin qəlbinə sükunət nazil edən Allah. Biz bu ayda bütün dualarımız yeri göyü xəlq edən, mehriban, bağışlayan, rəhm edən Allaha tərəfdi, Allaha yönəldi. Allaha deyilir dualarımız. Günahımız çoxdur, böyüdür. Biz özümüz öz günahlarımızı bilirik. İç dünyamız bilir, biz kimik, nə iş. Amma Allah o qədər böyük Allahdır, o qədər mərhəmətli Allahdır ki, o qədər rauf Allahdır ki, o qədər bağışlayandır ki, o qədər əffedəndir ki, o qədər səddarul uyubdur ki, eyibləri gizlədəndir ki, hər dəfə bunu bizə xatırladı ki, insan sən də bağışlayan ol, sən də rəhmədən ol, sən də əffedən ol, sən də güzəştədən ol, sən də səddarul uyub ol, sən də mehriban ol, sən də sevgi ilə yanaş Allahın yaratdıqlarına. Amma bu ayda, belə bir ayda Allahın ən sevimli bəndəsi, Hazreti Resulullah'ın canişini, velisi, vəsisi, höccəti, insanlar için təyin elədiyi höccət, birinci imamımız, Əmir el-Mu'minin, Əli aleyhisselam kimi bir sevgi, məhəbbət, eşq dolu bir şəxs, həm Allah yanında sevgi, məhəbbət kazanıb, həm Peyğəmbər yanında sevgi, məhəbbət kazanıb, həm ümmət yanında sevgi, məhəbbət kazanan bir şəxsi, ümmət, bu Ramazan ayında bu rəhmət, bərəkət, sevgi dolu, bağışlanma bir ayda öz rəhbərini, öz imamını məsciddə, Kufə məsciddində, mehrabda, sübh azanı vaxtı ona qılın zərbəsi vururlar. Çox vaxt söhbət eləmişik, biz 12-ci imamın zuhurunun həsrətindəyik də. Hz. Əleyhisselam nə qədər xilafətdə deyildi, insanlar zəmanə imamı kim idi Hz. Əleyhisselamın dövründə? İmam Əli. İmam Həsənin dövründə danışmışıq da, dövrün zəmanə imamı kim idi? Kimlər onun intizar, o insanlar, o ümmət onun intizarında idi da? İmam gəlsin. İmam Hüseyn Əleyhisselamın dövründə zəmanə imamı kim idi? İmam Hüseyn Əleyhisselam. Hamı onun intizarında idi, dua edirlər ki, imam gəlsin. Hz. Əleyhisselam intizarını çəkənlər, İmam Əli Aleyhisselam gələndə qılın zərbəsi vurdular məsciddə. Hazreti Əli Aleyhisselama ki qılın zərbəsi ki məsciddə dəydi, bu qılın zərbəsi dəymə bir məsələ. Ondan da daha dəhşətli məsələ nə idi? Bu xəbər yayılanda Əliyə qarşı düşmənçilik edənlər dedilər ki, Əli bəyən məsciddə gedirdi, Əli namaz qılırdı. Hansılar ki o insanlar Əlinin intizarında idilər ki, gözləyirdilər ki Əli haçan xilafətə gələcək, bizə başçılıq eləyəcək, bizə imam olacaq. Gəldi. Siffin müharibəsi, Cəməl müharibəsi, Nəhrəvan müharibəsi, nə qədər müharibələr oldu. İmam Həsən əleyhissalamı özləri üçün rəhbər istəyən ümmət gəldi, imam xilafətə gələndə arxasında namaz qılanlar Muaviyə ilə əlbir idilər. Muaviyəyə məktub yazırdılar ki, istəsən baxma biz bunun arxasında namaz qılırıq. Bugün desən bunun başını gətir, gətirərsən. Sonradan İmam Həsən Əleyhisselamın da şəhadətindən sonra İmam Həsən Əleyhisselamın zamanı, vaxtı gəldi, məktublar yazdılar yüzlərlə, minlərlə, on minlərlə ki, ya imam, gəl bizə rəhbər ol, başçı ol. İndi biz də İmam Zaman ağanı çağırdıq, halımız necə olacaq, nə tər olacaq, o çox çətin məsələdir. Həmən o vaxtı insanın imanı öz yerində olmağı əsas şərtlərdən birindədir. O Həzrət Əleyhisselama, Həzrət Rəsulullah buyuranda ki, sən hər döyüşdən gələndə, qalib kimi gələndə deyir ki, bəzi mənim şəhadətim haçandır. Həzrət nə buyurur? Buyurur ki, sənin şəhadət vaxtın yaxınlaşacaq. Vaxt gələcək ki, başıva dəyən qılın zərbəsi, onun qanı sənin saqqalını qırmızı rəngə boyacaq. Həzrət Əleyhisselam buyurur ki, onda mən öz dinimdə, imanımda olacaqam. Həzrət Əleyhisselam kimi bir şəxs buyurur. İndi biz İmam Zaman ağanın intizarını gözləyirik. Deyirik gəlsin, nə qədər hazırıq İmam Zaman ağa gələndə biz onun tərəfində ola bilərik. Nə cür ola bilərik, nə qədər ola bilərik.
Və o günlər çətindir, ağırdır. Arzulamaq yaxşıdır, amma onun gəlişi gələndə onun arxasında olub, onun əmrinə tabi olmaq, onu tanımaq o çətin bir məsələdir. Allahı an verə izzətinə, cəlalına, böyrünə xatir Allah Taala bizi Quran və Əhl-i Beytdən ayrı salmasın və bizi Quran və Əhl-i Beyti tanıyanlardan qərar versin. Allah Taala bizləri hifz eləsin. Allah Taala bir daha deyirəm, dünya və ahirət bizi Quran və Əhl-i Beytdən ayrı salmasın. Bizim Azərbaycan xalqının dəyərləri çoxdur və bizim xoşbəxtliklərimiz də çoxdur. Dəyərlərdən biri, xoşbəxtliklərindən biri də bizim Quranımız, müsəlmançılığımız, imanımız və Əhl-i Beyti olan sevgi məhəbbətimizdir. Allah bu sevgimizi, bu məhəbbətimizi bizim qəlbimizdən, bizim övladlarımızın, yaxınlarımızın, əzizlərimizin, müsəlman ümmətin qəlbində daim işləsin, daim çoxalsın inşallah. Bütün dualarımızın qəbulluğuna Peyğəmbər, Ali Peyğəmbər cəmalına sələvat hədiyə elə inşallah.